Axşamınız xeyir. May ayının 6-sında olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gündüz əksər rayonlarda əsasən yağmursuz keçəcək. Səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olar. Naxçıvan Muxtar Respublikasında havanın günü müəyyən saatlarda yağıntılı keçəcəyi bildirilir. Gecə 8-13 dərəcə isti, gündüz 18-23 dərəcə olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbə rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Gündüz tədricən kəsiləcək. Termometrlər gecə 1-6 dərəcə isti, gündüz 10-15 dərəcəni göstərəcək. Qarabağ və Qərb zonasında havanın yağıntılı olacağı bildirilir. Gündüz tədricən kəsiləcək. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında gündüz saatlarında yağmursuz olacağı bildirilir. Gecə 7-12 dərəcə isti, gündüz 15-19 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda gün ərzində şimşək çaxacağı, yağış yağacağı gözlənilsə də gündüz əsasən hava yağıntısız olacaq. Hərarət gecə 6-11 dərəcə isti, gündüz müsbət 14-19, dağlarda gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcə arasında dəyişəcək. Mərkəz aranda bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gündüz yağmursuz hava şəraiti müşahidə olunacaq. Sinoptiklər gecə 9-13 dərəcə isti, gündüz müsbət 17-22 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın gündüz saatlarında yağıntısız keçəcəyi bildirilir. Temperatur gecə 8-11 dərəcə isti, gündüz müsbət 15-18, dağlarda gecə 6-8 dərəcə isti, gündüz 10-15 dərəcə arasına dəyişəcək. Bakıda və Abşeron yarımadasında gecə və səhər bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Gecə 10-12 dərəcə isti, gündüz müsbət 16-19 dərəcə olacaq. Gəncə şəhərində gündüz əsasən yağmursuz keçəcəyi ehtimalı olunur. Qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 11, gündüz 17 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Həyatda daim xoş hadisələrlə qarşılaşasınız. Sağ olun, salamat qalın.